İkinci qrup Əlil Fuad Əkbərov etiraz əlaməti olaraq evinə benzin töküb yandırıb. Buna səbəb olaraq o iddia edir ki, kupçası olduğu halda Abşeron rayon icra hakimiyyətinin adamları gəlib evini dağıdıb özünü isə döyüblər. İctimai televiziya və radio yayımları şirkətinin baş direktoru dəyişdirilib. Cəmil Quliyevin səlahiyyətlərinə xitam verilərək yerinə Balakişi Qasımov seçilib. 40 yaşlı Qasımov nə harda nə zaman verilişinin aparıcısı və baş prodüseri olub. O eyni zamanda vergilər naziri Mikail Cabbarovun xalası oğludur. Polşalı deputatlar öz maaşlarının 20% azaldılması ilə bağlı qərar qəbul ediblər. Polşa parlamentində hakim partiya tərəfindən təklif edilən qanun layihəsinin lehinə çoxluq səs verib. Azərbaycanda isə Milli Məclis üzvləri mayın 4-də qanuna dəyişiklik edərək maaşlarını artırıblar. Azərbaycanda vəfat etmiş 181 nəfərə qanunsuz pensiya yazılıb. Bu barədə Hesablama Palatasının 2017-ci ilə bağlı hesabatında deyilir. Jurnalist Əfqan Muxtarlı 16 saylı cəza çəkmə müəssisəsinə köçürülüb.